Rəisi Qabil Quliyevin dəstəyi ilə Qaçqınlar və Məcburi Köçkünlər üzrə Dövlət Komitəsinin Mənzil Kommunal Departamentinin direktoru Akif Mirzəyev birbaşa dəstəyi ilə bu görünüş yaşıllıq ərazisində paydaş dönəmində şəxs tərəfindən məhv olunub bildirilməsi üçün. Gördüyünüz bu daşı istifadə olunub neçə dəfə dəfələrlə bizdə video çəkilişlər var, burada televiziya çəkilişləri olur, bütün məlumatlar olur. Burada qanunsuz olaraq obyektivləşdirmək istəyirlər, özdə 60-a yaxın yaşıllıq gördüyünüz ərazini məhv edib tikmək istəyirlər. Yəni, bunlar belə çıxır ki, dövlətə qarşı, prezidentə qarşı çıxmaq üçün ki, yəni, bugünkü gündə ağaçlıqlar məhv olunsun, obyekt tikilsin. Buna rəvac verənlərdə ki, mən dediyim o dövlət rəsmiləridir ki, Akif Mirzəyev və Qabil Quliyevdir ki, bunlardır ki, bu sadə bir vətəndaşdır, kimdir, sahibkardır, pulun alıb, neyiniblərsə, bugün bunlar cəhd eləməyinin məqsədi odur ki, obyektivləşdirməsi üçün. Bugün iş günü olmadığından gecə ilə töküblər burada, sakinlər döküb, sakinlər dəstəyir, qaşları çıxarmışıq, dökmək üçün burada ki, burada tikindi gedə bilməz. Biz bunun qarşısını aldıq sakinlərdə. Amma dövlət rəsmiləri buna bir yana olaraq baxmalıdırlar ki, bu olmaz, qanunsuzluqla iş getməz. Bu cür nə, haqsızlıq olmaz, bu cür nə, qanunsuzluq olmaz. Ölkə prezidentinə qarşı çıxmaq deməkdir. Bu 60-a yaxın ağacın kəsilməsi ölkə prezidenti, mən sizi xahiş edirəm ki, yəni bu elə diqqət mərkəzinə çatdırılsın ki, indi bu iş günün açılandan sonra yəni bütün mətbuat işçiləri burada olunacaq, cəm olunacaq, konfrans keçiriləcək. Bu məlumat ictimaiyyətin nəzərinə çatdırılacaq ki, yəni bunu görən, bunu gördürən məmur və məmur övladları varsa, onlar cəzalanmalıdır, qanun qarşısında cavab verməlidirlər ki, bu cür nə qanunsuzluq bu qəsəbədə bir döyür, bir neçə qanunsuzluqlar var. Mən saya bilərəm, bunu saya hesabı yoxdur. Yəni, mənzillərin qanunsuz satılması, qanunsuz kirayə verilməsi, burada stadionun pulla günü icarəyə verilməsi, klubun icarəyə gündəliyi, bunların hamısının təşkilatçısı kimdir? JEK-in müdürü Qabil Quliyev. Yəni, bunların birbaşa, mənzil sıtma sahəsinin rəisi Qabil Quliyev. Yəni, bunların hamısının təşkilatçısı, qanunsuzluq başarıb ki, yollara nəzərə alın, yollara baxın, bərbat günündə, bardiyonlar dağılıb, işıq tutorlar dağılıb, fasad dökülüb gedir, fasadlar insanın başına dökülür. Obyektlər orada sökənilmiş vəziyyətdə tikilir. Buna nəzər eləyən yoxdur. Mətbuatda 5 dənə məqalə çıxıb bu haqda. Nəzərə alınan yoxdur. Yəni, dövlət rəsmiləri buna diqqət eləməlidir. Bu öz başlarının qarşısı alınmalıdır. Qəsəbə 4 ildir salınıb. Qəsəbədə sayı hesabı olunmayan qanunsuz işlər var. Yəni, sakinlər deyə bilər, hamısı da deyə bilərlər. Təsdiq edə bilərlər, insanların artıq axşam qurduları da haqqlarlar. Burada qanunsuz başlanır gedir. Məsələnin bir düşündürülən bir məqamı var ki, dövlət orqanı, polis dəstəyi qanunsuzluq rəvaz verir. Qaradağra, polis dairəsinin əməkdaşları, bax o burada olmalı, gördüyünüz da çıxartılan ağaçlardır, olanlar. Bunlara rəvac verən birbaşa onları müdafiəsi. Məni düşündürən budur. Mən istəyərəm ki, bunlar ortaya çıxsın. Yəni, bunları eləmək Qaradağ polis idarəsinin dəstəyi ilə elədi. Qaradağ polis idarəsinin dəstəyi ilə iş həyata keçirilmiş bir işdir ki, oradakı məlum məsələdə axşam da burada gedir, bizim çəkilişlərimiz var, bizim burada bütün materiallarımız var. Ağaçlar orada olan vaxt olan çəkilişlərimiz var. Bəli, bütün çəkilişlərimiz var. Onlar zəhmət olmasa bizə təqdim edəcək. Mütləq sizə təqdim edəcəm, bütün ictimaiyyətə mən təqdim edəcəm daha doğrusu onu ki, görürsün ki, orada əsassız olaraq o ağaçlar çıxarılıb oradan, əsassız olaraq. Onu verən, yəni orada özləri qeyd edilmiş kimi bilmir ki, güya Ekologiya Nazirliyinin sənəd alınıb. Amma siz özünüz də bilirsiniz ki, əsası olmayan bir işi ki görünürsə, demək o qurumun özü də rüşvətlə iş görür. Biz bu sakinlər olaraq Ekologiya Nazirliyinin də burada birbaşa qanunsuz işə rəvac verməsini də bunu da vurğulayıram ki, o bu işdə onların da əli var ki, niyə görə əsası olmayan, heç bir əsası olmayan video kadrlarda sizə təqdim edəcəyim, görəcəksiniz ki, heç bir əsası olmayan o cür nə bahalı ağaçlar, yolka ağaçları, bilirsiniz ki, o cür nə ağaçlardır, iki böyük ağaçları. Buradan heç nə olmadan üç dənə ağacı çıxardır.